Yeni doğulmuşlarda rast gəlinən cərrahi problemlər hansılardır? Yeni doğulmuşlarda rast gələn cərrahi problemlərin bir neçə diaqnozu var. Bunlardan qida borusu atreziyası, hansı ki uşaq qidalanan zaman həmən qusma yaranır və boğulma halları, hansı ki orada fistula olur, onun üçün nəfəs darlığı da yaranır. İkinci deyə bilərik diafraqmal yırtıq. Diafraqmal yırtıq diafraqmaldan gəlmə bir hissəsinin olmaması nəticəsində qarın boşluq orqanlarının, bağırsaqlar döş qəfəsinə doğru sıxılmış vəziyyətdə olur və uşaq həmən doğulan kimi boğulma, asfiksiya deyirik, yəni boğulma vəziyyətində doğulur. Üçüncü deyə bilərik onfoloseli və ya gastroşizis, onfoloseli və gastroşizis. Onfoloseli qarın ön divarının andaganın olmaması nəticəsində qarın boşluğu orqanlarının üzəri bir nazik pərdə şəklində, bir toxuma şəklində xaricə doğru qabarmasıdır. Gastroşizisdə isə birbaşa bağırsaqlar, qarın boşluğu orqanları, qaraciyər birbaşa qarının kənarda olur. Yəni üzərində bir toxuma da olmur. Sonra deyə bilərik anal atreziya, anusun andaganının olmaması. Bu uşaqlar doğuş zamanı artıq müayinə zamanı görülür ki, anus dəliyi yoxdur və təcili, yəni ilk günlərdə artıq cərrahi bir əməliyyat icra edilməlidir. Və uroloji, hipospadiya, qarışıq cinsiyyətli uşaqlar var, hansı ki bu uşaqlarda bəziləri oğlandır, qıza oxşur, bəziləri qızdır, oğlana oxşur, xarici qırılış. Ona görə mütləq uşaq cərrahi müayinəsi yeni doğmuş vəziyyətdə belə edilməlidir.